16 oktyabr 2023-cü il saat 00:35 bir möhtəşəm xəbəri diqqətinizə çatdırıram. General Xankəndiyə komendant təyin edildi. Xankəndi şəhərinə komendant təyin edilib, müvafiq əmrə əsasən polis general mayoru Sərdar Səfərov Xankəndi şəhərinə komendant təyin edilib. Xatırladaq ki, bugün Prezident İlham Əliyevin Xankəndiyə səfəri çərçivəsində Sərdar Səfərov prezidentə raport verib və qeyd edilir ki, Sərdar Səfərov daha öncə Bakı şəhər baş polis idarəsinin rəis müavini olub. O son olaraq bu ilin yanvarında Daxili İşlər Nazirliyinin baş ictimai təhlükəsizlik idarəsinin rəisi təyin edilmişdi və bu da həmin o möhtəşəm foto Xankəndi şəhərinin komendantının prezidentə raport verdiyi an. Təbriklər Azərbaycan, təbriklər Azərbaycanın uğuruna sevinən hər kəs.